44 gün ərzində bizi torpaqlarımıza qovuşduranları, qələbəni bizə yaşadanları yaşatmaq bizim öhdəmizə düşür. Bu səbəblə Yaşad Fondu İctimai Televiziya və Radio Yayımları Şirkəti böyük xeyriyyə marafonuna başlayıb. Bu səbəblə ölkənin ictimai siyasi və mədəniyyət xadimləri də marafona qoşulub. Yaşad Fonda nə qədər biz kömək eləsək, o qədər yaxşı bizim vicdanımıza, bizim layiqətimizə lazımdır. Onlar gedib o çətin işini eləyiblər. Bugün biz də əsl vətəndaş olub, onların ailəsinə kömək edirik. Yaşad Fondunun bu xeyirxah, bu vətənpərvər tədbirinə qoşulasız və yenə də öz o dəmir yumruğumuzu göstərək. Qələbənin yolunda şəhidlərimiz qan töküblər, qazilərimiz qan töküblər. Bizim də müqəddəs borcumuz onların ailələrinə həm mənəvi, həm maddi yardım göstərmək. Yaşad Fonduna dəstək olmaqla şəhid ailələrimizə və qazilərimizin ailəsinə öz dəstəyimizi nümayiş etdirək. Bu fond vasitəsinə də ehtiyacı olan qazilərə, ehtiyacı olan şəhid ailələrin hər hansı problemini həll etmək üçün əlimizdən gələn edir. Qazilərimizin yaşayış şəraitini yaxşılaşdırması və təhsillə bağlı xərcləri öz üzərini götürüb və bizə bu mərhələdə bizim millətdən yardım gərəkdir. Şəhidlərimiz, qazilərimiz bizə zəfəri yaşatdılar. Biz də bugün təbii ki, onların ailələrini yaşatmalıyıq, onların övladlarını yaşatmalıyıq. Yaşad Fondu. Yaşadın ki, Yaşad Fondu da ehtiyacı olanları yaşatsın. Yaşad Fonduna öz imkanları daxilində, öz məvacibindən müəyyən vəsaitləri köçürdür. Əlindən gələni köməklikləri edirlər. Mən fürsətdən istifadə edib hər bir vətəndaşlara, bu yardıma ehtiyac olan insanlara yardımçı və köməkçi olaq. Yaşad çox kömək edir bizim qazilərimizə, bizim şəhid ailələrinə və biz hamımız bir nəfər kimi indi heç olmasa Hacı Zeynalımı tağın elədiyini 2-3% də etməliyik. Gəlin bu günlərə o insanlar kimi ki ehtiyacı var, hamımız bir yerdə onlara kömək edək. Ümid varıq ki, sizlər yaşatmağı bacaracaqsınız, əmanətlərə sahib çıxmağı bacaracaqsınız və biz daha böyük işlər görəcərik. Əmanətlərimizə, qazilərimizə kömək etmək üçün bir çox layihələrə imza atacaq gələcəkdə də. Hər bir azərbaycanlı bu fonda müraciət edib öz iyanələrini təqdim eləyə bilər. Bu həm bizim əskərlərin rəşadəti qarşısında, həm də Allah qarşısında çox böyük savab iş olur. Qürurlandıq, fəxr hissi yaşadıq və bu ömür boyu bu fəxri, bu qüruru bizə yaşadan insanlar oldu. Və bugün mən sizin hamınızı o Yaşad Fonduna dəstək olmağa çağırıram. Onlar bizə bu fəxarəti yaşatdı. Bizim də boynumuzun borcudur ki, onları yaşadaq. Əlinizdən gələni əsirgəməyin.